Hər gün ticarət obyektlərindən müxtəlif ərzaq məhsulları alırıq və bəzən onların tərkibinə belə baxmırıq. Aldığınız məhsulun üzərinə diqqətlə baxsanız, E-indeksi ilə qeyd olunmuş kodlar var. Bu rəqəmlər məhsulun tərkibinə vurulan qida əlavələrinin bir növ qısaldılmış adıdır. Qida qatqılarından qidalarda görünüş, rəng, dad kimi xüsusiyyətləri düzəltmə, qidanın keyfiyyətlərini saxlamaq üçün bir çox məqsədlər üçün istifadə edilir. Yeyinti məhsul haqqında qanunda bir mənalı şəkildə göstərilir ki, malların tərkibində olan konservatlar onun etiketində göstərilməlidir. Onların bəziləri insan həyatı üçün zərərlidir, hətta tez insanı zəhərləyə bilən də var. Lakin insan üçün müəyyən dozada olanda təhlükəsiz olan da var. Ona görə Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin xüsusi sənədi var. Azərbaycanda icazə verilən konservatların siyahısı var. Həmin onu yeyinlə ifadə olunmuş konservatların siyahısı var. Yəni onlar icazə verir, o da müəyyən həddə. Burada əsas məsələ həmin maddələrin hansı miqdarda istifadə edilməsi və nə qədər istehlak edilməsidir. Çoxlu qablo doza aşılması nəticəsində gələcəkdə piyələmə xəstəliyinə, hiperaktivliyə, damar tıxanıqlığına, yəni miokard infarktlarının sayının artmasından bir sözlə xəstəliklərin daha da gəncləşməsini biz müşahidə edə bilərik. Apardığımız sorğudan da bəlli oldu ki, sakinlər aldıqları məhsulun tərkibinə baxmırlar. Tərkibinə baxırsınız? Yox, heç baxmıram. Məlumatım yoxdur, yalan deyirəm. Hansı zərərlidir, zərərsizdir, onu biz onun tərkibini müəyyən edə bilmirik. Onu əslində gərək yoxlayıb bazara buraxsınlar. Tərkibində qida maddələri olan bu cür məhsullardan böyüklərlə yanaşı uşaqlar da istifadə edir. Lakin bu maddələr böyüklərlə müqayisədə zəif olan uşaq orqanizminə daha pis təsir göstərə bilər. Allergik xəstəliklərə, son zamanlar uşaqlarda böyrək daşlarının artmasında, piylənməyə, hiperaktivlik sindromuna və hətta erkən böyüməyə, yəni erkən ergənliyə müşahidə edə bilirik. Məhz bu hazır qida məhsullarının çoxlu tüketimi zamanı baş verir bu hallar. Qida əlavələrinə hazır yeməklərdə, ət məhsullarında, rəngli içkilərdə və qablaşdırılan bir çox məhsullarda rast gələ bilərik. Qida məhsullarında aspartam adlı bir çoxuna məlum olduğu kimi maddə vardır ki, sintetik şəkər əvəzləyicisi sayılır. Bu da təbii ki, adi şəkərdən hətta 5-6 dəfə çoxluq təşkil etdiyindən şəkərli diabetin sayını çoxaldacaq. Xaricdən gətirən malların tərkibində olan həmin konservatların miqdarının normadan çox olub-olmaması yoxlanılır, aydınlaşdırılır, ondan sonra əmtəyə bazarına buraxılır. Və çox təəssüflər olsun, əksər hallarda xarici və yerli istehsalçılar həmin konservatları malın etiketinə yazmırlar. Onu gizlədirlər. Ona görə biz istehlakçı həmişə deyirik ki, siz bilin ki, əgər biz ərzaq mallarından danışıqsa, tez xarab olan mal daha təmiz maldır.